İndiyə qədər sizin təşkilatçılığınızı orduya verilən dəstəyin xərclərinə hansı təbəqənin insanları qarşılayır? Hansı təbəqənin insanları? Valla, hər təbəqədən mənə dəstək olurlar. Allah köməklər olsun. Qardaşlarımız var ki, bu dəqiqə Azərbaycana gələ bilmirlər. Oturublar, məsəl üçün, Rusiyada. Oturmayıblar, onlar da elə işləyirlər. Xaricdə, Rusiyada, digər ölkədə, Fransada, Amerikada, digər ölkələrdə otururlar və oradan bizə dəstək olurlar. Telefonla hətta danışanda çoxsu, Allah and olsun, telefonda ağlayıblar da. Ki, Kamil, ürəyimiz partlayır burada da. Biz parçalanırıq ki, uşaqlar orada döyüşürlər, qardaşlarımız. Şəhid olurlar, qazi olurlar. Və yaxud da ki, döyüşürlər. Amma deyir, biz buradayıq, əlimiz, qolumuz bağlı gələ bilmirik. Gelib səfiriyə müraciət ediblər, digər yerlərə müraciət ediblər ki, bunları əsgər çağırsınlar, aparsınlar. Yəni ki, onlar gələ bilmirlər Rusiyadakı qardaşlar, xarici ölkələrdəki qardaşlar. Bu pandemiyaya görə, koronaya görə yollar bağlıdır çox vaxt. Və onlar çox vaxtı qohumlarına yapıl göndərirlər. Qohumları məni yığır ki, Kamil, filan qədər pul göndəriblər, nə qaraq, nə alaq, deyirəm, get filan şey al, get filan şey al. Və yaxud da mənə pul göndərirlər köməkçilərin adına, və yaxud da şoförün adına, kimin adına, deyirəm ki, gedin pulu çıxardım, çünki mən gedib bankda çox vaxtı oturmağa vaxtım yoxdur. Bankda gedib növbə gözləməliyəm, o mənim vaxtımdan, zamanımdan gedir. Ona kimi mən işlər görə bilərəm bir saat içində, yarım saat içində, dost tanışların adlarına vururlar, gedib çıxardırlar. Göndərirəm sizə, nədir, magazinlərə, hərbi magazinə, ərzaq magazinlə, geyim magazinlə, sədərəyə, digər yerlərə ki, lazım olan nə varsa onu aldırıram, gətirirəm. Bax, indi də sizlə danışıram, tələsik danışıram. Bir maşını doldurdum, yola salıram. İndi, deyim, Hadrut tərəfə yola salıram. Orada 200 əsgər var, onların paltarı üst kimi düzdür, dövlət baxır. Amma bugünkü gün biz vətəndaşlar da Azərbaycan olaraq dəstək olmalıyıq. Borcumuz da olmaq. Onları, yəni onların adına, mənim adıma göndəriləndə çox vaxtı özüm elə bir xahiş edirəm bir bank müdürünə, kimlə ki, qardaş, xahiş edirəm, mən bir dənə tez növbəsiz salordan pul çıxardım, qaçım tələsirəm. Belə bir şeylər, dəstək xaricdən də, daxildən də dəhşətdir. Büyük üçün vətənpərvərik. Elə bir birlik yaranıb ki, bu inanılmaz bir şeydir, inanılmaz bir şeydir. Hətta sizə bir şey deyim ki, bu məktubu qoymuşam ora, öz səhifəmdə paylaşmışdım. Bir məmurun atası 70 yaşlı, özü də köhnə məmurdur. Bir rayon icra başçısı olmuşdur 90-90-ci ildə. Hal-hazırda 70 yaşı var kişinin. Sağ olsun, 5 dənə yorğan, 5 dənə ədyal döşək göndərib, balınç göndərib ki, Kamil, bunları əskərlərimizə göndər. Yorğanın içində 5 məktub qoyub ki, bunu 5 əskərimiz, hansı əskərimizə düşsə, bu məktubu açıb oxuyacaqlar. Əgər o məktub oxuyan əskər subaydırsa, inşallah salamat qayıtsın, aşağıda nömrəsini yazıb. Subaydırsa, həmən şəxs onun toyunu eləyəcək və cibindən onun toyunun pulunu verəcək. Təsəvvür edin. Beləncədə vətəndaşlarımız var. Danışıram onu da, Allah haqqı fikirlərim qabarır. Və deyim ki, əgər özü ailəlidirsə, övladın xeyir işini eləyəcəm. Əgər mənim o yaşa kimi deyir, yaşım çatmasa, onun adına pul yatıstıracam ki, gələcəkdə övladı toy olanda gedib onu çıxardıb, o pulundan toyun eləsin. Belə vətəndaşlarımız var. Allah haqqı danışıram. O kişi ilə mənlə danışanda kişi ağladı, mən də oradan ağladım. Belə bir insanlarımız var. Hər cür formada yaxşı vəziyyətdə dəstək olurlar. Bunu qoyaq qırağa. Məmurlardan dedir. Məmurlardan bəli, dəstək olanlar var. Olan var, amma adları açıqlamır, təbii ki. Öz övladları da dəstək olurlar, özləri də dəstək olurlar. Ola bilər ki, övladı bugünkü üçün hərbi xidmətə getməyib, elə məmur yığıb ki, mənim övladım hərbi xidmətə getməyib, çağırmayıblar, amma oradakılar mənim övladımdır. Mənim bugün qazancımdan kamil, ala filan qədər, 5000, 3000, 10000 filan şeylər al və yaxud da ki, mən 10000-i nə salmışam, onu göndərəm sənə, özün hara bilirsən, məsləhət bilirsən, sənə göndər ora. Bax, beləncədə insanlarımız var. Bəzi blogerlər sizin orduya dəstək üçün topladığınız maddi vəsaitin müəyyən hissəsini öz məqsədlərinə istifadə etdiyini deyir. Bu məsələyə hansı qaynaqlar? Bugünkü gün ölkədən qıraqda oturub, şərəfsizcəsinə, alçaqcasına oradan pal çıxadanlar çoxdur. Bu normal bir şeydir. Həmən adamlardan soruşa bilərsiniz ki, və yaxud da sual verə bilərsiniz ki, hansı Qarabağa aid aksiyalarda xaricdə oturaraq həmən danışan blogerlər, orada iştirak eləmişsiniz. Harada iştirak eləmişsiniz? Çıxıb Azərbaycan bayrağı ilə, hansı aksiyada o danışanlar, o mənə deyənlər, hansını da iştirak eləmişsiniz? Hansınısa oradan pul yığıb ordumuza dəstək üçün göndərmişsiniz? Onu bir sual verin. Təbii ki, cavab heç biri yoxdur, vətənpərvəri yoxdur. Onların heç birini eləməyiblər. Sadəcə onlar otururlar, şərəfsizcəsinə, alçaqcasına insanları ləkələyirlər. Əskərə göndərilən bir şey necə sən ərəz ola bilərsən? Bax, belə düşüncəsiz insanlar var. Mənim günüm güzaranım gözünüzün qabağındadır. Bax, necə görsün, tələm tələsik. Bax, gəlin sizinlə danışa-danışa, zəhmət olmasa bura gəlin. Gəlin bura. Coraqlar, məsələn, bunu qoyaqlarım. Coraqlar, papaqlar, görürsünüz. Bax, doludur, bu var. Görürsünüz hamısını, karufqaları bir dənə çəkin, hər bir şeyi görür.
Sonra sapıkları görürsünüz. Sapıkları. Bak. Gönderen de var bunun içinde. Aldığımız da var. Bak. Görürsünüz sapıkları. En yakışı sapıklar. Üste gel. Bak. Asker üstün aldığımız sapıklar. Görürsünüz bunlar. Diğer olar da. Bakın. Dermanlarından tutmuş ayağa sürtülen mazlar var. Görürsünüz bunları. Bakın. Yotları görürsünüz. Neler göstereyim size. Sistem için tibbe kimi almışım. Spritler de. Sonra bunlar da sistemdir. Adi ağır şasiye kimi almışım. Bakın. Citramon. Gripe kimi her bir şey almışım da. Neler diyeyim size. Nelerden danışayım. Nelerden göstereyim size. Bintine kimi. Bak. Fanarına kimi. Görürsünüz. Gece lazım olan. Yandıranına kimi. Çeliğine kimi. Görürsünüz. Üzbekanları görürsünüz. Patikalarına. Ürek dermanı. Karvalol. Analgin, ağrı kesici şeyler. İğnelerde. Hatta valeriyan tabletkasına kimi. Bintleri. Pambıkları, şprizleri, sonra karıpka atacağım size. Burada pambıklar, görürsünüz. Lastiklar. O kadar şeyler maşallah uzun almışım ki. Veyahut da ki, gelin bura. İş ondan bitmiyor, gelin bura. Bakın, görürsünüz at paltarlarım. Eynleri iste olsun. Dəstək olan da var, gətirən də var. Aldıqlarımız da var. Əsgər üçün. Bunun içərisinə baxın. Daha nə göstərim? Nələr göstərməyim? Maykalara kimi. Bunları yavaş-yavaş almışsın. Yavaş-yavaş yox. Nə danışsınız? Nə yavaşlar? Papaqlar. Doludur. Şərfinə kimi. Sonra sizə nə göstərim? Nələr göstərim? Əlcəklər görürsünüz. Hər bir şey daha, hər bir şey. Papağı. Paçka ilə papağı görürsünüz. Paçka ilə. Əlcəklərimizi. Yəni, burada neçə minlik. Burada bəlkə də buralda bir 50 minlik, aşağısı 50 minlik mal var. Aşağısı 50 minlik. Hesablasan dəqiqdən bir 80 minlik olar. Yəni, bu qədər bir şeylər alacaq. Hələ gəlin bura, iş bitmir onunla. Təsəvvür edin, mən eləncinə 5 dənə otaq boşaltmışam. Bax, indi gördüyünüz yer, Allaha and olsun 5 dənə elə otaq boşaltmışam. Burada yox, burada da, mən cəhbədə olanda da. Orada bir nəfərin həyətini götürmüşdüm. Kəndçi bir nəfər vardı, onun həyətini vermişdi mənə. Rusiyadan yığırdılar ki, qardaş, pul göndəririk. Nə qədər? 2000 man. Yığırdım Bakıya mağazinə, nisiyə. Deyirdim, qardaş, 2000 manatlıq papaq göndər. Qaydanda pulu çıxardıb verəcəm sənə. Qardaş, 3000 manatlıq əlcək göndər və yaxud da pulu göndər. Qaydanda pulu verəcəm. Eləncinə mən 50 minə yaxın borç yığılmışdı. Gəldim, çıxartdım, apardım onların borçlarını verdim. Gəldim, çıxartdım, demək, bu sözü demək bir üzr istəyirəm anamdan. Gəldim, çıxartdım, şəhid ailəsi var, onlara verdim. Xəstələr var, onlara verdim. Qazilərimiz var, onlara verdim. Göndərilən pulları. Gəldim, bax, bu qədər şeylər almışam. Gəlin bura. Baxın, həm dəstək, həm də ki aldığımız şirniyyatlar, həm dəstək də var. Bizə dəstək də var, həm də özümüz aldığımız şirniyyatlar da var, piçeniklər də var. Baxın, poverbankçılar var, bu dəstəklə, bunu almamışım. Bunları dəstək, poverbankçılar da lazımdır ki, onlar ailəsi ilə danışmağa nigaran qalmasınlar. Bax, belə bir şeylərimiz var. Sonra, nələr deyim sizə? Bax, hər bir şey, hər bir şey. Sokların yarısı dəstəkli, yarısını almışam. Şirniyyatından tutulmuş, gəlin bura. Baxın, bunlar dəstəkdir, bunlar gətirilib, bunları almamışım. Maşallah, bahalı qaqlaşıqlardır, əskərlərə görə, evdən, eşikdən gətirilmişlərdir, armudu stəkanlardır, paçqı ilə ki, aldığımız torpaqlarımız var, ki, aldığımız yox, geri qaytardığımızda orada zastavalar var, əskərlərimiz və yaxud da hərbi evlər var, hərbiçilər üçün. Onların içində yerləşirlər bizimkilər. Onlara düzdür, dövlət də baxır göndərir. Amma bugünkü üçün ən əsası xalq olaraq dəstək olmalıdır. Onlara poşqablar, stəkanlar göndəririk. Kaytuqdandır.
Bak bu cür, bak bu cür. Her bir şey var. Kayıt stekanına tutmuş. Buna bakın. Baltasına ki. Hem ermeni kulağı kessinler. Hem de ki odun da doğramak için. Baba görürsünüz. Neler deyim size? Neden danışayım? Adet. Paskeyle. Bakın. Kazanlar hamısın var. Askerlerimize gidecek. Danışanlar, danışıp danışanlar. Hemiş olur. Ben onlara fikir vermirəm. En esası da benim bugünkü gün en büyük düşmənim benim etrafımdakilardır. Ben dost bildiğim adamların çoxu benim ayağımı altım kazıb. Beni ləkə attırmağa çalışan benim etrafımda dostlarımdan. Qıraq bir de ki o dediğiniz adamlar var, o alçaqlar, oturublar. Onlara deyin ki bunların hansı birini eləmişsiniz əskərlərimizə? Hansı birin vətən üçün, xalq üçün, torpaq üçün, dövlət üçün hansı aksiyada iştirak eləmişsiniz bugünkü? Heç birində. Və yaxud ola bir, bir manat pul göndərmişsiniz deyəndə yalandan deyirlər ki göndərmiş. Allah haqqı göndərməyiblər. Mən and içərəm, əminəm ki, elə şərəfsizlər heç vaxt vətənə xeyir verməzlər, ziyandan başqa. Onlar kimdax mən onların sözünə inanır. Onlar mənim haqqımda 100 dənə söz çıxaracaqlar. Kişidirlər, kişi yox, onlar iki sözü yaraşmır. Və Kamilin elədiyi 1% hərəkət eləsinlər. 1% mümkündür eləmək, mümkündür. O etibarı güvəni qazanmaq hər adamın yəni işi deyil. Sağ olsunlar, bax, mənə etibar edirlər, mənə güvənirlər. Mən dindiyi kimi 40 min əskərə dəstək göndərmişəm. Yardıma ehtiyac yoxdur ordun. Dəstək göndərmişəm. Bax bu mən Kamil Zeynalı 40 min əskərə dəstək olmuşam. Naskısından sapoğuna tutmuş papağına kimi. Onu kim eləyə bilər? Heç kim eləyə bilməz. Hələ gəlin bura. İki dəfə bu zal dolub boşalıb. Bundan çox olur. İki dəfə dolub boşalıb. Bu heç nədir? Döşəklər bax burada aşıb daşırdı. İki dəfə tır 16 metrlik tır 16 metrlik ən böyük tırlar doldurmuşam, yola salmışam cəbhəyə. Özüm də getmişəm. Elə bir vəziyyət, elə bir yerlərə getmişik ki, ora hər adam gələ bilməz. Prostina, hospitallara kimi, məsələn, zeylə prostinalar göndərəm. Nəyə görə göndərəm? Büyükün, məsələn üçün, normal bir şeydir. Müharibə vəziyyətində yaralılarımız olmağı normaldır. Axı, düzdür, hospitalda baxır, səhiyyə də baxır. Bax, onlara prostinalar lazım olur. Prostina batıraq, qan ləkəsi. Onları dəyişmək lazım tezdir. Biz kömək eləməliyik ki, onu bir də çıxardığından sonra onun altından yumasınlar. Açsınlar tədəsini göndərək. Bax, bu prosesi ona kimi fikirləşmişik. Adi, indi yenə bayaq vurguladım ki, işğal altında olan torpaqlarımızı qazanmışıq, öz torpaqlarımızı. Orada hərbi, məsəl üçün, hərbçilər üçün evlər var, zastavalar var. Böyle onların əskərlərimizin, zabitlərimizin yeri isti olsun deyənə onlara döşəklər göndərir ki, rahat yatsınlar. Düzdür, orada növbə ilə yatırlar. Tutaq ki, 50 nəfər qabaqda vuruşursa, 50 nəfər burada gözləyirlər. İstirahat edirlər bir iki gün. Sonra o 50 nəfər gələndə, bubsa 50 nəfər gələndə qur rahat canla, sağlam canla və rahatçılıqla geçsinlər. Gəlib qaydanda da isti yerdə yatsınlar. Baxın burada ona döşəklərimizə. Bax, görün necə cərgən. Prostinalara baxın. Balanslara baxın. Həmən hospitallara da göndərir ki, başı zadı qan olan əskərlər var. Məsələn, balınç batır. Onu dəyişmək lazımdır. Yenilərin göndərir ki, o dəyişsinlər. Gəlin bura. Bax, görürsünüz ədiyallarımızı. Burada indi kimi iki dəfə bu zal dolub boşalıb, bundan da çox. 3000-ə yaxın əskərə isti yorğan, döşək, nə bilim, pastel göndərmişik, indən belə də göndərəcək. 3000 nədir ki? 3000 nədir ki? Bir kəndin sayıdır. Nədir ki 3000? Amma bunu biz eləmişik. Baxın buradan döşəklər, bax, vaqon kimidir. Bax, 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 buradan bax. Vaqon kimidir. Bax, görürsünüz hamısı. Hə, bunları mən edirəm, mən Kamil Zeynalı. Mən bu xalqın, mən bu insanların hörmətini, güvənini və istəyini qazanmışam. Yoxsa oturub ağzını, əstağfurullah, Allah yoluna qoyub, nə gəldi danışanlara, onlara fikir verənlərdə, onlara inananlarda, onlar səviyyəsindədir, onlar ağlındadır. Hər şeydən əlavə birinci açın işlərimizə baxın, ondan sonra danışın. Yaxşı, yəni mənim heç nə yox, sizə, bax indi gedirəm, bir şəhidimiz var, Allah rəhmət eləsin. Xudatdandır, 40-dır bu günlər, 40 gün bundan öncə qabaq rəhmətə gedib. Rəhmətə getdi Sabasyonun qardaşı məni yığdı ki, Kamil, qardaşım dünən şəhid olub, dünən dəfn eləmişik. Onun həyatdan böyük arzusu olub ki, sizi görmək. Sizi görə bilmədi. Xahiş edir ki, heç olmasa o məzarın ziyarəti. Çox ağır bir şeydir, çox ağır bir söz idi. Anası ilə danışdım ağlaya-ağlaya. Çox ağır bir hissdir, onu keçirmək çox ağır bir şeydir. Ağladım telefonda, dedim gələcəm. Bu gün də 40-dır, inşallah birazdan çıxıram ora. Gedəcəm digər şəhid ailələrinə, xaricdə yaşayan qardaşlar, dostlar var ki, məsələn, deyirlər, göndərirlər ki, onların ailələrinə pul. İndi gedəcəm, məsələn, birinə 500 manat, birinə 1000 manat hər ailəyə bax verəcəm. Gedirəm hospitallara. İndiyə kimi
bir 50'ye yaxın televizor hospitallara bağışlamışam. Göndərdikləri pullar var, onunla gəlib 30 dənə televizor almışam. İndi bugünkü vəziyyətlə qədər əskərlər tutaq ki, yaralı əskərlərimiz var. Bir otaqda 3-ü, 2-si və yaxud da 5-i yatır. Otururlar, divara baxırlar. Yəni bugünkü o fikirləşirmi? Bəlkə otaqda televizor olsun, nə olsun, hər bir vəziyyətdir. Biz çatışmayan şeyləri bizlər eləməliyik. Hər palataya bir dənə televizor bağışlamışam. Bir dənə hospitalda. Dünən getmişəm, yenə əskərlərimizi, yaralı əskərlərimizi ziyarət etmişəm. Orada yenə bir haradasa 10-a yaxın televizor, 5-i beləncənin 3-ü, 3-ü də burada da 6, başqa tərəfdən də göndərdim. 10-a yaxın televizor gəldi ora çatdı yaralılarımıza. Getmişəm vəziyyətlərinə, nə lazımdır, nə problem var. Allah haqqı elə əskərlərimiz olub ki, mən cəhbədə olanda onun qaz pulu, işıq pulu, su pulun and olsun Allaha ödətmişəm. Orada neçədən əskərin evin qaz pulsuz suyu, buna rahat olub ki, evdə işığımı bağlayıblar, suyumu kəsiblər, qazımı bağlayıblar. Bax, and olsun Rəbbimizə, zəng eləmişəm burada, həmən göndərilən pullar var. Demişəm ki, qardaş, get oradan götür pulu, apar onun borcunu ödə, onun evinə bazarıq ilə apar. Bax, bunları eləmişəm mən. Yəni, mənim borcum eləmək. Bugün mən bir nəfər qabağa düşüb eləməlidir. Bunu mən eləməyim, obrisi eləməsin. Mən bunu çəkib göstərirəm, deyirlər reklam, əkür sənin başı ol, bu nəyə reklam deyirsin? Bu bir cəmaatı təbliğatdır. Cəmaatı oyatmaq üçün, cəmaatı ayıltmaq üçün. Onsuz ayılıblar. Sadəcə bəzi insanlar var ki, baxıb təsirlənir, qurulanır və hərəkət edir. Eyni elədiyimizi edir. Bax, bizə bu lazımdır. Beşi mən edirəmsə, birin sən elə, birin sən elə, birin sən elə problemlərimiz olmayacaq, azalacaq. Bugünkü gün birlik zamanıdır. Bugünkü gün yumruq zamanıdır. Bugünkü gün dövlətimizin, prezidentimizin ətrafında birləşmək zamanıdır. Əgər bu birləşmək, bu yumruq olmasa, biz heç vaxt irəli getməliyik. Bir sözümüz də var, həmişə deyirəm ki, biz birlikdə güclüyük. Tək əldən səs çıxmır. Bir yerdə olmalıyıq ki, biz bu qələbəni qazanaq, torpaqlarımızı qaytaraq, şəhid də verərik, qazi də verərik, hamımızı vətən uğrunda. Arxa cəbhədə də vuruşmalıyıq, ön cəbhədə də vuruşmalıyıq. Arxa cəbhə olmasa, ön cəbhə güvənilir olmaz. Ön cəbhə olmasa, arxa cəbhə olmaz. Hamımızı bir-birimizə bağlayıq. Arxa cəbhədə biz insanlar, əskərlərimiz, ordumuz üçün, zabitlərimiz üçün çalışmalıyıq. Onlardan biri də mənim əziyyət çəkirəm və çəkməkdə ləzzət edir mənə. Fəxr edirəm o əziyyətimlə. Bax, bunun ləzzəti başqa bir şeydir. Hər gün bura dolsun, göndərək. Hər gün bura dolsun, göndərək. Hər gün isti geyimlər, şirniyyatlar, sular, yeməklər, nə bilim, hər bir şey göndərirəm. Amma bundan gözəl nə ola bilər? O ki, deyirlər ki, kamil göndərilənlərdən götürüb yeyib. Nə qədər şərəfsiz olasınız ki, onların mərvisə nədir? Onlara inananlar var, ha. Onlar elə, onlara inanıb, onların sözlərinə inananlar, elə özdə, onlar da onun kimi şərəfsizlərdir. Allah haqqı. Bugünkü gün mənim borcum vətənimə, dövlətimə, orduma xidmət eləmək. Allah bizim cənab prezidentimiz başda olmaqla, Allah ordumuzu, fərqi yoxdur. Bugünkü gün içimizdə detxanımız da var, polisimiz də var. Hava hücumundan müdafiə, su polisi də var, dəniz polisi deyim, digər-digər. Yəni xidmət eləyən dövlətə güc qüvvələrin, nə bilim, nazirliklər olsun, digər-digər yerlər olsun, Allah hamısının canını sağ eləsin. Bugünkü gün bir məqsədimiz hamımız bu vətənə, dövlət başçısına və insanlarımıza xidmət eləməkdir. Allah bizim ordumuzu, əskərlərimizi və ali baş komandalarımızı qorusun.